İndi hesab etmək olarmı ki, məhkəmə istintaqla aparılır? Bəli, bəli, yəni bu barədə keçən məhkəmə iclasında qərar qəbul olundu. Yəni qərar qəbul olunmaya da bilməzdi. Belə ki, Ali Məhkəmənin göstərişi var bununla bağlı. Öz qərarının göstərişi var ki, bu məhkəmə baxışı, apellyasiya məhkəmə baxışı qismən və ya tam məhkəmə istintaqı keçirilməklə aparılmalıdır. Proses uzadılır. Güya ki, hansısa bir hüquqi incəliyi araşdırırlar. Amma əslində biz bilirik ki, Mehman Hüseynovun həbsdə saxlanması birbaşa siyasi sifarişlə bağlıdır. Onu siyasi sifarişlə həbs eləyiblər, siyasi qərar olanda da azad eləyəcəklər. Mən heç nə başa düşmürəm. Biz gəlirik bura, deyirlər ki, nəsə dəyişdirlər başqa günə. Nə səbəbi nədir onun? Qoy desinlər də, kimsə hazır deyil. Onda bir gün lazımdır demək ki, sabırsız olmayın, əziyyət çəkməyin, bura gəlməyin.